İmam Hüseyin bütün İslam dünyasına məxsus bir dəyərdir. Hətta bayaq dediyim ümumi bəşər bir dəyərdir. Ona görə də onunla bağlı mərasimlərdə, ərvəyində də bütün məzhəb təmsilçiləri, hətta digər din təmsilçiləri iştirak edir. Yəni burada sünni, şiə ayrı seçkiliyi yoxdur. Bütün ənənəvi məzhəblər, özümüz kadrlardan da görmüşük, canlı orada iştirak edənlər də deyir, müxtəlif məzhəb təmsilçiləri ziyarətə gəlir, yan-yana dayanıb ibadət edir. Eyni zamanda xristiyan keşikləri gəlir, digər din təmsilçiləri, müxtəlif ölkələrin siyasi, ictimai xadimləri iştirak edir. Yəni, bir birləşdirici bir amildir İmam Hüseyn. Kimsə İmam Hüseyndən istifadə edib parçalanmaq salmaq istəyirsə, cəmiyyəti parçalamaq istəyirsə, bu insanların layiqli cavabını verməli. Yəni İmam Hüseyn ayırmaq üçün, cəmiyyəti parçalamaq üçün yox, bütövləşdirmək üçün öz mübarizəsini başladı və bugün də onun missiyası bundan ibarətdir. Ona görə də bütün ənənəvi din təmsilçiləri, məzhəb təmsilçiləri Kərbəlada toplaşır və ona öz məhəbbətini, sevgisini ifadə edir. Əslində, doğrudan da sevindirici bir haldır. Çünki bugün dünyada bu birliyə ehtiyac var.